Sabahınız xeyir olsun, dəyərli tamaşaçılar. Azərbaycan televiziyasının efirində əsas məsələlərin müzakirəsinə başlayırıq. ABŞ prezidenti Joe Biden'ın qondarma soyqırımla bağlı mövqeyi demək olar ki, Azərbaycanda və Türkiyədə böyük ajotaj yaradıb və haqlı olaraq cəmiyyət bu məsələyə etirazını bildirir. Əslində, Birləşmiş Ştatlar fövqəl güc olaraq tarixin saxtalaşdırılması ilə tarixi səhifə niyə yol verdi və ümumiyyətlə, bu cür mövqeyin ümumiyyətlə Ermənistana, Azərbaycana və ya Türkiyəyə xeyri zərər ətrafında müzakirə aparacaq və ümumiyyətlə ABŞ prezidentinin bu mövqeyinin arxasında dayanan əsas məqamları müzakirə edəcəyik. Təbii ki, qonaqlarımızın iştirakı ilə qonaqlarımızı təqdim edirəm. Böyük Quruluş Partiyasının sədri Milli Məclisin deputatı Fazil Mustafa, Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə, Milli Vəhdət Partiyasının sədri Yunus Oğuz və siyasi elmlər üzrə fəlsəfə doktoru politoloq Rufiz Qonağov. Salam verirəm, hörmətli qonaqlarımız, xoş gəlmisiniz. Ötən gün 24 aprel qondarma erməni soyqırımı ilə bağlı bilirik ki, bütün gözlər Birləşmiş Ştatlara dikilmişdi və bu vaxta qədər Amerika Birləşmiş Ştatlarının prezidentləri müxtəlif variantlarla, belə deyək ki, müxtəlif digər alternativ ifadələrlə bu məsələnin üzərindən keçirdi. Bunu insanlıq əleyhinə cinayət və yaxud da ki, hansısa formada tarixin qaranlıq bir səhifəsi kimi izah edirdi. Amma Joe Biden bu dəfə, belə deyək ki, pis mənada stereotipi qırdı. Fazil müəllim, biz bu məsələyə əslində ötən gündən müzakirəsinə başlamışıq Azərbaycan televiziyası olaraq və cəmiyyətdə ümumiyyətlə Azərbaycanın və rəsmi Bakının məsələyə münasibəti aydındır, açıqdır. Elə biz Bidenin açıqlaması yayılandan dərhal sonra Azərbaycan cəmiyyətinin və ümumiyyətlə siyasi elitanın məsələyə reaksiyasının şahidi olduq. Və siyasi partiyaların məsələ ilə bağlı heç Bidenin bəyanatı açıqlanandan 5 dəqiqə sonra belə bir bəyanatla çıxış etməsinin şahidi olduq. Ümumiyyətlə Azərbaycan cəmiyyətinin məsələyə münasibəti necədir və Bidenin indi niyə məhz soyqırım ifadəsi işlətməsi və Amerika Birləşmiş Ştatları federal hökumət səviyyəsində bu məsələyə rəsmi şəkildə münasibət bildirməsi və soyqırım adlandırmasını necə dəyərləndirmək olar? Bunun arxasında gizlənən əsas məqamlar nədir? Cəmiyyətin məsələyə münasibəti bir mənalı mənfidir, çünki bu təkcə Türkiyə yönəli ittiham deyil, bu bilavasitə Türk dünyasına yönəli ittihamdır və bunun da başında Azərbaycan gəlir və soyqırımı da yaşamış 18-ci ildə, 92-ci ildə, Xocalıda bir xalq olaraq biz bunun nə qədər ədalətsiz bir yanaşma olduğunu görürük. Amma belə bir prinsip var. Hər zərərli gördüyünüz şeylərdə həmişə xeyirli məqamları axtarmağa çalışın. Bidenin əslində bu açıqlaması ən böyük zərəri ermənilərə dəyəcək. Çünki ermənilərin 44 günlük savaşda reallığa qayıtma fürsəti, bir tarixi fürsəti yaranmışdı. Yenə onları xəyala qayıtmaq, yenə istirab, yenə bu nağıllar uydurma məsələsində onları bu xəstdən uzaqlaşdırdı. Və onlar yenə də o 40 il səhrada təzədən dolaşmalı olacaqlar və bunların böyük bir faciələrinə yenə səbəb olacaqdır. Qaldı açıqlamaya, bu birinci açıqlama deyil. Bu Reagan da 1980-ci ildə açıqlamışdı və əslində bu açıqlamanın Türkiyə xeyri nədir? Amerika Birləşmiş Ştatları, Patriot raket özünü müdafiə sistemini Türkiyə verməyəndə Türkiyə nə etdi? Türkiyə getdi S-400 aldı. Yaxud da Türkiyə hansısa bir silah sursatın, yaxud da hərbi materialın verilməsini dayandırdılar. Türkiyə özü istehsal elərdi. Bu soyqırım məsələsində əslində belə baxmaq lazımdır. Elan eləyiblər, belə bir tarixdə hadisə yalandan olmayan bir hadisəni qeyd eləyiblər və əsas da maraqlı odur ki, bizim avantajımız odur ki, bunun hüquqi zəmini yoxdur. Yəni, bu hansısa bir soyqırım bütövlükdə məhkəmə qərarı ilə əgər təsdiq olunmuyubsa, ona soyqırım deyilmir. Avropa İnsan Haqları Məhkəməsinin qərarı var. Avropa İnsan Haqlarının analoji qərarında göstərilir ki, Yahudi soyqırımı ona görə tanınıb ki, Nürnberg prosesində bunu soyqırım olaraq tanıyıblar. Amma bu hadisə heç yanda tanınmayıb. Ona görə də bu, deyək ki, hüquqa dayanan bir açıqlama deyil. Bu, sırf siyasi, Türkiyə təzyiq göstərmək üçün edilən açıqlamadır. Bu da Türkiyənin xeyrinə işləyəcək. Nə baxımdan? Əvvəllər hər il Türkiyədə 20 ildir, 30 ildir, 40 ildir oturub gözləyirlər ki, görən bu il deyəcək, deməyəcək. Paxlanı ağzından çıxardı Amerikanın prezidenti. Sadə lövlüyündən, siyasəti bilməməzliyindən, müəyyən dərəcə naşılığından, çünki Amerika Birləşmiş Ştatlarında intellektual siyasiyyatçı obrazı daha çox Obama üzərində, Clinton üzərində formalaşırdı. Bunlar həmən kateqoriya daxil olan siyasiyyatçı obrazlar deyil. Çünki olsaydı, yaxın şərtdə özünün ən böyük müddətini incidəcək və Türkiyə yeni siyasiyyəti başlamasına rəvac verə biləcək addım atmazdı. Bunu əslində rəvac verdi, ona görə də bu soyqırım məsələsini biz faciə kimi yox, bu açıqlamanı əslində bizim üçün yeni bir
dövrə qədəm basmaq imkanı kimi, fürsət kimi tanımalıyıq. Türkiyədə məsələ necə qiymətləndirilir? Mən təbii ki, studiya qonaqlarımıza bununla bağlı suallarımı ünvanlayacağım, amma icazənizlə hal-hazırda bizimlə Skype bağlantısında Türkiyədə Maltepe Universitetinin professoru, beynəlxalq münasibətlər üzrə ekspert Hasan Ünal'ın fikirlərini eşidək. Hasan Bey, hər vaxtınız xeyir. Sizə də iyi, hayırlı vakitlər. Teşekkür ederim. Sağ olun. Ben de davet ettiğiniz için. Hasan Bey, öten günden itibaren Türkiye'de, belki de biz deyirdik ki, Azerbaycan bu meseleye daha hassas yanaşır. Neyin ki Türkiye, böyle bir müqayisə aparsaq. Azerbaycan'daki reaksiyalardan yəqin ki xəbərdarsınız. Azerbaycan ve Türkiye Cumhurbaşkanları arasında baş tutan telefon danışığı, istərsə Azerbaycan Xarici İşlər Nazirliyinin meseleye dərhal reaksiyası, eləcə də ictimaiyyət nümayəndələrinin ve həmçinin siyasi partiyaların meseleye münasibəti ortadadır ve hal-hazırda bizim studiya konuklarımızın her birinin imzası olan bir beyanat imzalanıb ve Azerbaycan bir mənalı şəkildə bunu qardaş Türkiyəyə qarşı təzyiq hesab edir. Ümumiyyətlə, sizin Azərbaycanın məsələyə münasibətini necə dəyərləndirirsiniz və hər halda yəqin ki, Türkiyənin bu məsələ ilə bağlı bir strategiyası və ABŞ prezidenti bu məsələni açıqlayarkən, bu mövqeyini ortaya qoyarkən Türkiyənin ata biləcəyi addımlarla bağlı bir konsepsiyası da hazırdır. Ümumiyyətlə, Türkiyə məsələ ilə bağlı bundan sonra hansı addımları atmağı planlaşdırır? Şimdi Azerbaycan'dan gelen destek açıklamaları tabii ki Türkiye'yi, Türk halkını, bizleri çok sevindiriyor. Affedersiniz. Öte yandan bunlar beklenen de açıklamalar. Hani iki devlet, bir millet sözünün içi dolduruluyor bu açıklamalarla. Tıpkı Karabağ Savaşı sırasında Türkiye'nin bütün gücüyle Azerbaycan'ın yanında yer alması örneğinde olduğu gibi. Şimdi burada da Azerbaycan'ın Türkiye'nin yanında olduğunu göstermesi hem Türkiye'ye verdiği destek açısından önemli, hem de biraz önceki Sayın Konuşmacı'nın ifade ettiği gibi bu konuyla doğrudan alakalı diğer ülkede Azerbaycan. Hı hı. Bu Biden ekibinin kafa yapısı içinde aslında iki unsur var. Bunlardan birisi Türkiye karşıtlığı genel olarak. Bu karşıtlık sadece Ermeni meselesiyle alakalı değil. Yani Kıbrıs konusunda da, PKK'ya silah verilmesi konusunda da, Türkiye ile alakalı aşağı yukarı her dış politika konusunda Biden ve ekibi Türkiye'ye karşı bir tavır içinde. Bu Ermenistan, daha doğrusu bu soykırım ithamlarıyla ilgili olarak bu noktaya geleceğine dair işaretler de vardı. Ben mesela kendi sosyal medya Twitter hesabından en az bir ay önce buna dair şeyler paylaşmıştım. Amerika'daki bazı gazeteciler Dışişleri Bakanlığı mensuplarıyla yaptıkları konuşmalarda biz 24 Nisan'da işte soykırım kelimesini kullanmak üzere hazırlık yapıyoruz, metin hazırlıyoruz dediklerini, onların da Twitter sayfalarında bunları yazdıklarını, kullandıklarını takip ediyordum örneğin. Yani Türkiye'de de, Türkiye cemiyeti de artık belliydi Türkiye cemiyetine de ki bu ihtimal yüksekti. Yani Joe Biden'ın, evet, Obama'dan ve diğer taraflarından farklı olarak bu ifadeni, soykırım kelimesini, sözcüğünü işleteceği dakikaydı. Gözlenilen idi Türkiye'de. Büyük bir ihtimal şeklinde takip edildi. Eminim tabii ki devleti yönetenler de aynı şekilde ve dikkatli bir biçimde takip ettiler. Yani burada esas söylemek istediğim şu ki, birincisi bu Biden ve ekibinin hemen hemen her konuda Türkiye karşıtlığı var. Ama bunların bu soykırım kelimesini kullanmaya doğru gelmelerinin ve kullanmalarının arkasındaki ikinci önemli sebep de Azerbaycan'ın bu 44 günlük 2. Karabağ Savaşı'nda elde ettiği büyük zafer. Çünkü bu zaferi bu Amerika'daki bu gruplar ısrarla işte Türkiye'nin yaptırdığı, fırsattan istifade ettirdiği, Azerbaycan'ı Ermenistan'ın üstüne sürdüğü, Rusya ile olan ilişkileri kullandığı, Türkiye olmasaydı Azerbaycan'ın bunu yapamayacağı şeklinde yorumluyorlar. Fakat mesele şu, peki yani bütün bunlar doğru da olabilir ama başka bir doğru var, daha başka bir gerçek var. O da Azerbaycan kendi işgal altındaki topraklarını kurtardı. Buna karşı çıkmanın anlamı ne? Mesela Amerikalı eski Minsk grubu eş başkanları içinde yer alan insanların şu anda bu Biden'ın açıklaması üzerine yazdıkları Twitter mesajlarında bunun da şeyleri var. Şimdi diyorlar ki aynı şekilde Azerbaycan da üstüne gitmeliyiz.
Fakat burada şöyle bir şey söylemek lazım. Birincisi biz bu Amerika'nın saçma sapan tavırlarına alışkınız Türkiye olarak. Biz Türkiye olarak aslında Amerika mütehassısı bir ülkeyiz. Amerika ile 1952'den bu yana NATO içinde, 1947'den itibaren de Truman doktrini çerçevesinde işbirliği yapıyoruz. Amerikalıların nasıl ikiyüzlü olabileceğini, nasıl çok rahatlıkla yalan söyleyebileceğini, ha Amerikalılar derken burada Amerikan halkını kastetmiyorum, Amerikan yönetici elitinin verdiği sözü tutmayabileceğini, ambargo uygulayabileceğini, bunların hepsini biz biliyoruz. Mesela bunun en bariz örneklerinden biri 1964 yılında Türkiye'ye gönderilen Johnson mektubu, sakın Kıbrıs'a müdahale etmeyin diye. Türkiye kendi hazırlıklarını kendisi yaparak 1974 yılında Kıbrıs Adası'na müdahale etti. O zaman bunu durduramayan yönetim topu Kongre'ye attı. Veya daha doğrusu Kongre yönetime karşı ayaklandı bir manada diyelim. Pek çok başka sebeple birleşti ve Kongre 1975 yılında Türkiye'ye silah ambargosu uyguladı. Düşünebiliyor musunuz? Soğuk Savaş devam ediyor. Hasan Bey, özür istiyorum. Tarih bellidir. Azerbaycan cəmiyyətinə də özür istəyirəm, bəllidir. Biz əsas sorumuz bundan ibarət ki, biz digər yayınlarımıza da təbii ki sizin dəyərli fikirlərinizə mütləq başvuracaq. Əsas konu, əsas soru bundan ibarət ki, Türkiyə indi hansı addımı atacaq? Əgər Türkiyə üçün gözlənilməyindirsə, sizin də açıqladığınız kimi. Şunu, bu örnekleri şunun için veriyordum. Biz Amerika ile bu tür münakaşalara alışkınız. Ha bu demek değildir ki bunu da böyle duyduk ve bir kenara yazdık ve unutacağız. Türkiye bunu yapmayacaktır. Bir de esas şunu söylemeye çalışıyordum. Amerika Soğuk Savaş döneminde Türkiye'ye istediklerini yaptıramamış bir ülke. Mesela o koydukları silah ambargosunu kendileri 1978 yılında geri kaldırmak zorunda kaldılar. Aynı şeylerden tek kutuplu dünya düzeninde örnekler verebilirim ama esas mesele şu ki bugünkü çok kutuplu dünya düzeninde Amerika'nın Türkiye üzerinde veya Azerbaycan üzerinde bu şekilde baskılar kurabilmesi mümkün değil. Bunları çok kutuplu, iki kutuplu dünya düzeninde de kuramadı, tek kutuplu dünya düzeninde de kuramadı. Ha bu ne olur? Türkiye değişik şekillerde tepkiler verebilir. Yani bunlardan birisi işte Türkiye'deki Amerikan askeri tesislerinin kapatılmasına yönelik girişimlerde bulunan vaziyetin gidişatına göre veya NATO içinden başka karşılıklar verebilir Türkiye. Bununla ilgili olarak NATO'yu uyarır. Yani ben Amerika'ya bazı karşılıklar verirken bunlar NATO'nun içinden olmak zorunda kalabilir diyebilir. Öte yandan Amerika'nın bu konuda Türkiye'ye yapabilecekleri de yani Türkiye ile münakaşa içinde olduğu alanlarda yapabilecekleri ise oldukça sınırlı bence. Çok teşekkür ederim Hasan Bey. Değerli fikirleriniz için minnettarım size. Bir daha hatırladım ki bizimle bağlantıda Türkiye Beynəlxalq Münasibətlər üzrə ekspert ve Maltepe Üniversitesi'nin profesörü Hasan Ünal'ın fikirlerini eşitdik. Arzuxan Məlim, ümumiyyətlə, məsələyə Hasan Bey'in de dedikleri prizmasından yanaşsaq, Azerbaycan'ın münaqişəni həll etmə reallığı da təsir edib. Yəni, artıq Türkiye cəmiyyətində ən azı elita bu fikirdədir və siyasi ümumiyyətlə, düşünərləri, siyasi belə deyək ki, elitası bu fikirdədir. Siz necə dəyərləndirirsiniz? Əslində, Birləşmiş Ştatlar Prezidenti niyə məhz indi soyqırım ifadəsini işlətdi və Azərbaycan cəmiyyəti olaraq bu bəyanatda hansı mesajları çatdırmaq istəyirdiniz? Yəni, siz daha doğrusu imzaladığınız bəyanatda. Buyurun. Bu imzalanan bəyanatda, müraciətdə Türkiyə-Azərbaycan faktoru bir mənalıdır. Çünki biz Biden administrasiyasından, təbii ki, Biden özündən Azərbaycan, Türkiyə ilə bağlı, üzr istəyirəm, Türkiyə ilə bağlı soyqırım ifadəsinin işlədilməsini gözləyirdik. Çünki hələ 92-ci ildə bilirsiniz, Xocalı soyqırımından dərhal sonra Azadlığa Müdafiə Aktına 97-ci düzəlişə, düzəlişin həm müəlliflərindən biri Biden idi və onun bu etapda soyqırım ifadəsini işlətməsi təbiidir və Azərbaycana yönəlik həm də ifadədir bu, hesab edirəm ki, çünki bütövlükdə Türk dünyasına yönəlik olduqca belə Azərbaycanın 44 günlük müharibədə qələbəsi və bu müharibədə Türkiyənin dəstəyinin ifadə olunması təbii ki,
Amerika Birleşmiş Ştatları administrasiyasının diqqət mərkəzindədir və bütövlükdə Türkiyənin regionda güclənməsi, qlobal gücə çevrilməsi Amerikanın maraq dairəsində deyil. Buna qədər ki, prezidentlər 82-ci ildə Reagan ilk dəfə səsləndirmişdi bu ifadəni, ondan sonraki prezidentlər bu ifadəni səsləndirməkdən çəkinirdilər və ona görə çəkinirdilər həm də ki, Türkiyə ilə münasibətlərin pozulmasında maraqlı deyildilər. Türkiyə bilir ki, NATO formatında Amerika Birləşmiş Ştatlarının ən yaxın müttəfiqidir və Türkiyə bugün artıq öz hərbi gücünə görə NATO-nun ikinci ən böyük dövlətidir, hərbi gücə malik olan dövlətidir və Türkiyə artıq sərbəst, müstəqil siyasət yürütmək gücünə malik bir qlobal gücə çevrilibdir. Bu anlamda Türkiyəni müəyyən qədər orbitinə qaytarmaq, güya öz təsir dairəsində saxlamaq baxımından Bidenin bu ifadələri səsləndirməsi gözlənilən idi. Amma mən də o fikrinə razıyam ki, bundan daha çox erməni cəmiyyəti, ermənilər ziyan çəkəcəklər. Biz artıq Türk dünyasının toparlaşmasını görürük. Biz Azərbaycanın dəstəyinin ifadə olunmasının şahidiyik. Və Türkiyə bundan daha da güclənmiş çıxacaq. Əslində, Ermənistan bu məsələdə hansı formada zərər görəcək? Bu sualı da aydınlıq gətirməyə təbii ki, ehtiyac var. Ümumiyyətlə, erməni cəmiyyətində bunu dərk edən təbəqə varmı və onlar da bunu anlayırlarmı ki, doğrudan da məsələ onların xeyrinə yox, zərərinədir. Yəni, bu bir növ Fazil müəllim, pir qələbəsi, Ermənistanın pir qələbəsinə mi bənziyir? Bu məsələyə də aydınlıq gətirəcək. Amma icazənizlə, elə sizin həmkarınız, demək, Cavanşir Feyziyev hal-hazırda Londondan bizimlə Skype bağlantısında olacaq və onun da fikirlərini eşidək. Cavanşir müəllim, hər vaxtınız xeyir, eşidirsiniz bizi? Hər vaxtınız xeyir, Atay xanım. Cavanşir müəllim, buyurun, ümumiyyətlə Londonda bu məsələ ilə bağlı biz istərdik ki, Azərbaycan hansı istiqamətdə addımlar atır və Azərbaycan və Türkiyə təbii ki, və məsələ ilə bağlı sizin də fikirlərinizi eşidək. Əslində, bu il 24 aprel bəyanatında Amerika Prezidentinin erməni soyqırımı ifadəsini istifadə edəcəyi gözlənilən idi. Yəni, bunun üçün mən üç əsas səbəb görürəm. Birinci səbəb, əlbəttə, Joseph Bidenin prezident seçkiləri ərəfəsində apardığı təbliğat kampaniyaları zamanı erməni əsilli seçicilərinə verdiyi vədlə bağlıdır. Böyük çətinliklə Amerikanın prezidenti seçilmiş Joseph Bidenin öz seçicilərinə verdiyi vədlərdən hər hansı birini və o cümlədən erməni seçicilərinə verdiyi vədini yerinə yetirəcəyini gözləmək olardı. Bu səbəblərdən birincisi və ən sadəsi hesab edirəm. İkinci səbəb bilavasitə Amerika daxili siyasi mübarizə ilə bağlıdır. Biz yaxşı bilirik ki, uzun 10 illər ərzində respublikaçılarla demokratlar Amerika cəmiyyəti tərkibində erməni əsrli vətəndaşların səslərini qazanmaq uğrunda gərgin mübarizə aparırlar. Lakin hər dəfə həm prezident seçkilərindən, həm parlament seçkilərindən sonra onlar erməni əsrli seçicilərinə verdikləri vədi yerinə yetirməkdən yayınırlar. Joseph Biden bu dəfə bu ənənəni pozdu. Amma o sadəcə ənənəni pozmadı. Həm də respublikaçılarla demokratlar arasında uzun 10 illiklər ərzində gedən mübarizəni Demokratlar Partiyasının xeyrinə udmuş oldu. Belə ki, bugündən sonra Amerikada keçiriləcək bütün seçkilərdə erməni əsrli Amerika vətəndaşları heç şübhəsiz yalnız və yalnız Demokratlar Partiyasının tərəfində duracaqlar, demokratları dəstəkləyəcəklər. Və bununla Joseph Biden həm də siyasi mübarizə arenasındakı rəqibləri olan respublikaçıları zəiflətdi və demokratların mövqeyini möhkəmlətdi. Üçüncü səbəb daha çox qlobal xarakter daşıyır bəncə və bu dünyanın böyük güc mərkəzlərindən biri kimi Amerika Birləşmiş Ştatlarının apardığı beynəlxalq siyasətlə bağlıdır. Bizim bölgəmizdə son zamanlarda baş vermiş dəyişikliklər, yeni reallıqlar, yəni 44 günlük müharibə nəticəsində yaranmış yeni reallıqlar çox şey dəyişmiş oldu, o cümlədən beynəlxalq siyasətə də birbaşa təsir etdi. Nə qədər ki, bölgədə münaqişə mövcud idi, bölgənin bütün dövlətləri böyük güc mərkəzlərindən, o cümlədən Amerika Birləşmiş Ştatlarından asılı vəziyyətdə idilər. Burada həm Ermənistan, Gürcüstan, Azərbaycan və eyni zamanda regional güclər də belə. Türkiyə və Rusiyada, Amerikada və ya Avropa İttifaqında qəbul oluna biləcək, bölgədəki münaqişə ilə qəbul oluna biləcək hər hansı bir qərardan asılı idilər.
Elə ki münaqişə aradan qalxdı, artıq bölgə dövlətlərini böyük güc mərkəzlərindən asılılığa salan vəziyyət yumşalmış oldu və xüsusilə də Türkiyə və Azərbaycanın altı tərəfli əməkdaşlıq haqqında irəli sürdüyü təşəbbüslər artıq bölgə daxilində ölkələrin qarşılıqlı əməkdaşlığına, o cümlədən Ermənistanın bu əməkdaşlığa cəlb olunmasına yönəlib. Amma Cavanşir müəllim, görünən odur ki, elə Amerika Birləşmiş Ştatları başda olmaqla bir çox böyük güclər heç də Cənubi Qafqazda sabitliyin bərpa olunması və əməkdaşlığın reinteqrasiya və bərpasında maraqlı deyirlər. Yəni, bu cür artıq qiymətləndirməyə bizim əsasımız var. Bəli, mən elə o fikrə gəlmək istəyirəm. Və bu əməkdaşlığın, bölgə daxili əməkdaşlığın bərqərar olması qlobal güc sahiblərinin bu bölgədəki təsir qüvvəsini minimuma indirir. Və bu, onların maraqlarına uyğun deyil. Nə qədər burada gərginlik davam edəcək, onlar o qədər dünyanın bu bölgəsində öz siyasətlərini daha rahat idarə etmək imkanları qazanmış olurlar. Lakin nə qədər bölgədə qarşılıqla əməkdaşlıq inkişaf etsə, o qədər onlar həmin gücü itirmiş olurlar. Buna görə də böyük güc mərkəzlərinin heç birinə Cənubi Qafqaz bölgəsində münaqişənin aradan qalxması, sülhün və sabitliyin bərqərar olması sərf etmir, onların maraqlarına uyğun deyil. Belə bir vəziyyət, yeni reallıq yalnız bölgə dövlətlərinin özlərinə və onların vətəndaşlarına xidmət edir, onların gələcəyinə xidmət edir. Bu baxımdan da Amerika Birləşmiş Ştatlarının belə bir erməni soydurma ifadəsini işlətməklə Ermənistan-Türkiyə və eləcə də Ermənistan-Azərbaycan münasibətlərini normallaşmasının qarşısını almağa xidmət etdiyini deyə bilərik və eyni zamanda Türkiyə, Azərbaycanla Ermənistan arasında daha çox yaxınlaşmanın, hər hansı iqtisadi ilişkilərin uğurla həyata keçirilməsinin qarşısını almağa çalışırlar. Bu, onların siyasi maraqları baxımından qiymətləndirildikdə onların maraqları üçün normal bir mövqedir və Amerika Birləşmiş Ştatlarından bunu gözləmək olardı. Cavanşir müəllim, təşəkkür edirəm dəyərli fikirlərinizə görə. Biz Bakıda da təbii ki, sizin növbəti günlərdə fikirlərinizi eşitməyə hazırıq, minnətdarıq. Yunus müəllim, bütün belə deyək ki, müsahiblərimiz və şərhçilər bu qənaətdədir ki, məsələ Ermənistanın xeyrinə deyil. Əslində, Ermənistanda az əvvəldə səsləndirdiyim sual, doğrudan da dərk edirlərmi ki, məsələ Ermənistanın xeyrinə deyil və əslində Ermənistanın bu məsələdən zərəri nə olacaq? Məsələ ümumiyyətlə ermənistanlıq deyil, əsas məsələdir. Yəni, Ermənistan burada zərərlə udacaq, zərərlə çıxacaq, zərərlə... Nəticə itibarilə Ermənistanın istəyi yerinə yetib, gəl, bunu da etiraf etmək lazım. Xeyr, mən elə düşünmürəm. Əgər o beynəlxalq siyasət, geosiyasət, geoiqtisadiyyat olmasaydı, burada ermənilərin istəyin 40 ildir yerinə yetirmirdilər Reyqandan üzübəri. İndi nə oldu? İndi o oldu ki, Türkiyə son 15 ildə müstəqil siyasət yetirməyə başladı. Baxın. İraqa Amerika girəndə iştirak etmədi. Aralıq dənizindən öz gəmilərini göndərmədi. Daha sonra FETÖ-çular burada inqilab etdilər, daha doğrusu üsyan edib çevriliş etmək istədilər. Amerika FETÖ-çuları öz qucağına çəkdi. Daha sonra isə Türkiyə bu məsələdən sonra daha çox müstəqil siyasət yeritməyə başladı. Suriyə, İraq, Somali... Birbaşa Amerikanın icazəsi olmadan yeridilən siyasət idi və son müstəqil siyasəti onun Azərbaycana bütün mənalarda dəstək vermək idi. Mənəvi dəstək vermək. 44 günlük müharibədən sonra isə Türkiyənin nüfuzu Qafqazda gücləndi. Bunu Amerika bilir. Amerika gözəl bilir ki, artıq Qafqaz Gürcüstandan başqa nə Ermənistan onundur, nə də Azərbaycan onundur. Və bu siyasətdən sonra ən əsası da odur. Üçlü format görüşləri başladı. Pakistan, Azərbaycan, Türkiyə. Ondan sonrasında Türk Şurasında müzakirələr getdi. İkili formatlar getdi Qazaxıstandan, Özbəkistandan. Və bunların hamısı onu göstərdi ki, Türkiyə kifayət qədər müstəqildir. Türkiyəni sıxdıqca, Türkiyənin silahlı qüvvələri və silah istehsalı dünyada ən önəmli yerlərdən birinə gedib çıxır. Və ona görə də Türkiyənin yerində oturmaq üçün Reyqandan sonra üstündən 40 il keçəndən sonra faktiki olaraq mən sizə bir sözü də deyim. Reyqan köməkçisinə tapışırmışdı ki, doğrudan mı araşdırın, görün,
doğrudan mı böyle bir şey olup, soyqırımı olup, onun köməkçisi gəlib ona sənədləri toplayandan sonra gəlib demişdi ki, əgər biz həqiqəti desək, ermənilər orada türklərə qarşı soyqırım ediblər, əksinə olmayıb. Amma beynəlxalq siyasət belədir ki, beynəlxalq siyasətdə hökmən maraqlar var. Siz də gözəl bilirsiniz ki, Türkiyədə, Amerika Birləşmiş Ştatlarında tarix coğrafiya əsas deyil, orada əsas pul qazanmaq məsələsidir. Və bu pulu və bu pulla dünyanı necə idarə etmək məsələsidir. Türkiyənin müstəqilliyi və Rusiyaya yaxınlaşması təkid edəndə ki, İrana qoşulqudan o sanksiyalara Türkiyə qoşulmurdu, Rusiyaya qoşul o sanksiyalara Türkiyə yenə qoşulmurdu. Güyəndə özlüyündə cəzalandırır. Əksinə xeyir verir. Amma Türkiyə hazırdır, bəli, Türkiyə cəmiyyətində də bu fikir. Fazıl müəllim demiş ki, nə qədər təhdid, təhkid olacaqsa, Azərbaycan da Türkiyədə bir o qədər güclənəcək. Əslində, təkcə Türkiyəni itirmir ki, o cümlədən Türk dünyasını yavaş-yavaş itirməyə başlayacaq, həm də Azərbaycanı itirməyə başlayacaq. Rufus müəllim, buyurun, Azərbaycan cəmiyyətinin məsələyə dərhal operativ reaksiyası ilə bağlı fikirlərinizi eşidin. Ətər xanım, təşəkkür edirəm sualınıza görə. Azərbaycan cəmiyyəti dünən elə birinci bu xəbəri alan kimi biz məlumat aldıq ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin Türkiyə Prezidenti Cənab Rəcəb Tayyib Ərdoğanla telefon danışığı olub və Cənab Prezident Azərbaycanın hər zamanki kimi Türkiyənin yanında olduğunu və bütün məsələlərdə Türkiyə ilə ürəyinin bir döyündüyünü və bunu bu demək ki, ABŞ prezidentinin bu ifadəni işlətməsini ədalətsiz olduğunu dilə gətirdi və bunun ardınca biz dərhal Azərbaycanın 48 siyasi partiyasını, yalnız 2 siyasi partiyanı istisna etməklə operativ olaraq bəyanatla çıxış etdiyinin şahidi olduq. Əslində, uzun bir müddətdir ki, siyasi diyaloq Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilir, müvafiq şöbə tərəfindən administrasiyada və bu diyaloqun nəticəsində biz həm 44 günlük vətən müharibəsində və eyni zamanda indi dərhal, hətta indi bunu Türk mətbuatı da qeyd edir, hətta türkəli jurnalistlər, müxbirlər, siyasətçilər, analitiklər qeyd edirlər ki, Azərbaycan hətta Türkiyədən daha tez, daha çevik bu qədər siyasi partiyanın, 48 siyasi partiyanın bir araya gəlməsi və onlardan 3 siyasi partiyanın lideri, rəhbəri burada bu verilişdə iştirak edir imza atanlardan və təbiidir ki, bu bir daha bu ədalətsizliyə qarşı bir mövqe idi. Eyni zamanda Azərbaycanın bütün sosial şəbəkələri, hər bir vətəndaş mövqeyindən asılı olmayaraq, siyasi mənsubiyyətindən asılı olmayaraq, bütün vətəndaş cəmiyyətinin üzvləri, eyni zamanda hökumət qurumları, Xarici İşlər Nazirliyi, bütövlükdə hamı vəhdət şəklində bu hərəkəti pislədilər və bugün də bu davam edir və bu həmrəyliyi nümayiş etdirmək üçün hətta siyasi biz təkcə partiyalarla yanaşı, eyni zamanda bütün analitiklərin, bütün politologların, bütün siyasətçilərin, eyni zamanda sosial şəbəkə üzvlərinin öz profillərində, şəkillərinin belə Türkiyə-Azərbaycan bayraqları ilə bəzədilməsinin biz şahidi oluruq. Bu nəyi göstərir? Bu onu göstərir ki, əlbəttə ki, Azərbaycan cəmiyyəti hər zaman olduğu kimi, necə ki, Türkiyə hər zaman Azərbaycanın yanında olub, 44 günlük vətən müharibəsində də biz bunun şahidi olduq, ölkə rəhbərlər səviyyəsində, eləcə də bugün də Azərbaycan Türkiyənin yanındadır. Təbiidir ki, bu addım Amerika Birləşmiş Ştatlarının prezidenti tərəfindən birbaşa qısqanclıq və eyni zamanda siyasi təzyiq bir motividir. Çünki artıq 44 günlük vətən müharibəsində qalib gələn Azərbaycan bölgədə yeni reallıq yaradıb. Cənab Prezident İlham Əliyev də bunu dönə-dönə qeyd edib. Türkiyə Prezidenti də bunu həm Azərbaycanda, həm Türkiyədə bəyan edib ki, bəli, bugün dünyada Türkiyəsiz, Azərbaycansız hər hansı bir məsələnin həlli mümkün deyil. Eləcə də bölgənin lideri ölkələri, Cənubi Qafqazın lideri ölkəsi Azərbaycan olduğu kimi, eyni zamanda da Türkiyədir. Və Türkiyə bugün dünyada təkcə NATO-da yox, dünyada nüfus sahibidir və Türkiyəsiz doğrudan da bugün Türkiyə özünün o qədər böyük artıq zirvəsinə çatıb ki, təbii ki, bu böyük bir qısqanclıq yaradıb və ona görə də bugün ABŞ prezidentinin bu
demək soyqırım ifadəsini dırnaq arasında işlətməsinin özü heç də Amerika Birləşmiş Ştatlarının belə maraqlarına xidmət etmir. Niyə bu maraqlara xidmət etmir? Rufiz müəllim, məsələ ilə bağlı Azərbaycan televiziyasının əməkdaşları demək video material hazırlayıb və bir çox sualların cavabını aydınlıq gətirilibdir. Mən Azərbaycan televiziyasında yayımlanan günün reportajını rejissorumuzdan təqdim edirəm. Efirə təqdim etsin. Amerika Birleşmiş Ştatları Prezidenti Amerika tarixinin ən böyük səhvinə imza atmaqla aprelin 24-də ənənəvi müraciətində 1915-ci il Osmanlı dövlətində baş verən hadisələri soyqırım kimi dəyərləndirdi. Bu isə şübhəsiz ki, populizm və ölçülüb biçilməmiş addımdan tarixi saxtalaşdırmaqdan başqa bir şey deyildi. Azərbaycan dövləti hər zaman olduğu kimi bu məsələdə də qardaş Türkiyənin yanındadır. Prezident İlham Əliyev dəfələrlə çıxışlarında bəyan edib ki, Türkiyəyə qarşı olan addım Azərbaycana, Azərbaycana qarşı olan hər hansı addım isə Türkiyəyə qarşıdır. Bu baxımdan rəsmi Bakı hər zaman qondarma erməni soyqırımının tanınması cəhdlərinin əleyhinə olub. Milli Məclisin sədri Sahibə Qafarova ilə Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop arasında olan telefon danışığında da Amerika Birləşmiş Ştatları prezidentinin qondarma dırnaqarası erməni soyqırımı ilə əlaqədar verdiyi bəyanat qınanılıb, bu bəyanatın tarixi xəta olduğu bildirilib, qəbul edilməz xarakter daşıdığı ifadə olunub. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden'in soyqırım kəlməsini işlətməsi tarixi saxtalaşdırmaqdan başqa bir şey deyil. Əslində onun bu addımının birbaşa erməni lobbisinin fəaliyyəti ilə bağlı olması heç kimdə şübhə doğurmur. Erməni lobbisi bu məsələyə uzun illər ərzində böyük pullar sərf edib. Yekunda bir kəlmə. Dünyaya demokratiya dərs keçməyə cəhd edən Amerika Birləşmiş Ştatlarının əslində özünün böyük bir dərsə ehtiyacı var. Joe Biden'in heç bir tarixi əsası olmayan hüquqi nəticələr doğura bilməyəcək sırf siyasi məqsədlər üçün verdiyi bəyanat quruculuğa deyil, dağıdıcılığa, regionda əməkdaşlığa deyil, düşmənçiliyə xidmət edir. Hesab edirəm ki, Amerika tarixinin ən böyük səhvidir. Hamıya məlumdur ki, hazırda Amerika Birləşmiş Ştatları Administrasiyası və Konqresdə erməni lobbisinin təsirində və maliyyə asılılığında olan çoxlu sayda rəsmilər var. Bu isə onu göstərir ki, həmin siyasətçilər pula satılıblar və maliyyə dəstəyi müqabilində istənilən fikri söyləyə bilərlər. Siyasi analitiklər Joseph Biden'in bu məntiqsiz addımını qondarma erməni soyqırımından və yenə də ermənilərdən istifadə edərək Türkiyəyə qarşı uğursuz təzyiq cəhdi kimi qiymətləndirirlər. Onlar Türkiyənin milli maraqları əsasında həyata keçirdiyi müstəqil siyasətini həzm edə bilmirlər. Oxşar formalı addımlar Avropa ölkələrində atılıb, Avropa ölkələrində, əsas Avropa ölkələrində siyasi tanınma olduqdan sonra erməni diasporunun təmsilçiləri məsələn hüquqi tanınmasına çalışırdılar, amma bu müstəvidə daim uduzublar. Doğu Perinçəkin İsveç və daha sonra Avropa İnsan Hüquqları Məhkəməsində olan işləri bunu əyanət sübutudur ki, çünki müəyyən bir hüquqi müstəviyyə siz daşıyırsınızsa məsələni, bu müstəvidə mütləq müəyyən bir sübutlar olmalıdır, hər hansısa bir tarixi narrativ və yaxud da kimisə kitabı deyil. Bidenin məsuliyyətsiz bəyanatından ən böyük ziyan elə Amerika Birləşmiş Ştatlarının özünə dəyəcək. Bu regionda Amerika Birləşmiş Ştatlarının milli maraqlarına zərbədir. Onsuz da Avrasiya və xüsusilə də Yaxın Şərqdə Amerika Birləşmiş Ştatlarının nüfuzu azalmaqdadır. Nüfuzu azalmaqda olan dövlətin başçısının həqiqətə əsaslanmayan belə bir bəyanat verməsi isə vəziyyəti daha da kəskinləşdirir. Bu, eyni zamanda Ermənistanın da yerləşdiyi regionda nəqliyyat dəhlizləri və sərhədlərin açılması kimi layihələrə ciddi zərbədir. Dağlıq Qarabağ münaqişəsi artıq həllini tapdıqdan sonra Türkiyə-Ermənistan sərhədi bəlkə açıla bilərdi. Ancaq Amerika Birləşmiş Ştatları prezidentinin bu addımı sərhədlərin açılmasını da şübhə altında qoyur. Beləliklə, nəticədə Amerika Birləşmiş Ştatları bununla Ermənistanı daha pis vəziyyətə qoymuş oldu. Ekspertlər coğrafi cəhətdən dalına çevrilən, müstəqil siyasət həyata keçirə bilməyən, heç bir iqtisadi resursu olmayan, müharibəni rəzil formada məğlub olan Ermənistanın daha da ağır vəziyyətə düşəcəyini proqnozlaşdırırlar. Əslində, Joe Bidenin saxtakarlığı əsaslanan bəyanatı reallıqda heç nəyi dəyişməyəcək. Amerika Birləşmiş Ştatları prezidentinin sözü beynəlxalq məhkəmə deyil, heç bir hüquqi gücə malik deyil. Bu, sadəcə olaraq verilmiş çoxsaylı saxta bəyanatlardan biridir. Fasilə
Fazil Bey, Ermənistan bunun məhz pir qələbəsi olduğunu dərk edirmi və yaxud da ki, bunu hansısa formada Ermənistan cəmiyyətinə, rəsmlərinə hansısa formada çatdırmaq mümkündürmü? Baxın, Joe Biden bir neçə müddət öncə Rusiya prezidentini qatil adlandırdı. Sonra Ukrayna hadisələrində gərginlik pik həddə çatanda telefon açdı ona, yumuşaq danışdı, görüşmək, münasibətlər qurmaq, əməkdaşlıqdan bəhs elədi. Bu bir tarazlığın olmamasının bir göstəricisidir. Mən ona görə dedim ki, bir intellektual prezident obrazı ilə artıq özünü təqdim edə bilmədi. Və bu səhvlər ard-arda təkrar olunacaqdır. Burada əslində mən hesab eləmirəm ki, bu Amerikanın milli maraqlarına zidd addım atıb. Onların düşüncəsi belədir. Ermənistan 44 günlük savaşın sonunda, Qarabağda məğlub olandan sonra daha çox Rusiyanın təsir altında siyasətini qurmağa başladı. Və diqqət edirsinizsə, son vaxtlarda Ermənistan rəhbərliyinə daxil olan şəxslər heç biri artıq Fransiya getmir, Vaşinqtona getmir, hamısı uçur Moskvaya, Moskvadan müəyyən mənada təlimat yaxud da bir müzakirə eləyərək öz problemlərini, dərdini ora danışaraq geri qayıdırlar. Amerikanlar fikirləşdilər ki, Ermənistanın müxtəlif formalarda təsir altından çıxmaması üçün hansı addım atmaq lazımdır? Ən primitiv variantı tapdılar. Primitiv variant odur ki, ermənilərə ümid verək. Ümid verək ki, sizin bu məsələnizi, ağrılı məsələnizi biz gündəmə gətiririk, bunu dəstəkləyirik və ona görə də cəmiyyətin əhval-ruhiyyəsi biraz qərbə doğru daha çox yönlənmiş olsun. Bu da tutmayacaq ona görə ki, ermənilər elə bir zərbə aldılar ki, artıq Ermənistan cəmiyyətində dilə gətirməsələr belə reallığı anladılar ki, blokadadan çıxmaq üçün, qafalı bir dövlət modelindən çıxmaq üçün Türkiyə və Azərbaycanla sərhədləri aşmalısan, başqa bir seçənəyin yoxdur və burada yeni münasibətlər qurmalısan. Bir də bu tarixlə bağlı məsələdə bəzən çox şeyləri spekulyasiya edirlər, ən yeni tarix deyilən bir anlayış var. Əslində, dünya üçün ən yeni tarix 1945-ci ildə 2-ci Dünya Müharibəsindən sonra başlayan tarixdir. Birləşmiş Millətlər Təşkilatının yaranması, nizamnaməsinin qəbul olunması, onun əsasında dünya dövlətlərinin yeni formatda bir birlik modeli, ədalətdə ədalətsiz ola bilər, 5 dövlətin təhlükəsizlik şurasında təmsil olunması kimi faktlar indi də narazılıq doğurur. Və bu yeni tarixin 2-ci mərhələsi başladı Berlin divarının uçulmasından. Yəni ki, artıq iki qütlü dünyadan bir qütlü dünyaya keçid başladı. İndi də bizim Türkiyədən olan müsahibimiz dedi ki, indi artıq çox qütlü dünyada Amerika Birləşmiş Ştatları öz sözünü Rusiyaya keçirə bilmirsə, təsəvvür edin, Ukraynanı təminat verib ki, mən səni qoruyacaq. Ukraynanın Kırımı işğal olub, Ukraynanın iki ərazisi işğal olunub, bizdən fərqli olaraq Ukrayna dahisi ən güclü olan ölkədir. Avropa Birliyi, Amerika təminat veriblər, hər şeyini edəcəyik, amma konkret işə gələndə Ukrayna ilə bağlı məsələdə hansısa bir addım atmırlar. Amma biz, demək, 9-7-ci düzəlişin təsiri altında olan bir dövlət. Hər tərəfdən erməni lobbisindən tutmuş, ayrı-ayrı Amerika Birləşmiş Ştatlarının kongresi, senatorları, hamısının təzyiqi ilə üzləşən bir dövlət öz problemimizi birdən-birə gözlərin açdılar ki, həll etdik. Necə həll etdik? Güclənən Türkiyə ilə birlikdə həll etdik. Türkiyənin mənəvi dəstəyi ilə həll etdik. Yəni, həm də Türkiyənin siyasi dəstəyi ilə həll etdik. Açıq dedi ki, Azərbaycana hər hansı bir müdaxil olarsa, mən varam. Türkiyə yanındadır. Ona görə də bu məsələyə biraz faciə kimi baxılmamı, bu xeyrə işləyən məsələ olacaqdır. İnanın ki, bunu bir ildə, iki ildə, üç ildə yubatsaydılar, bu bumerang kimi yenə axır dönməli idi. Bu damokul qılıncı kimi başımızın üstündə idi. İndi Türkiyə bu kompleksdən qutardı. Artıq buna yönəlik yeni siyasətin formalaşması prosesi başlayır. Və bu siyasət də Türkiyənin yenidən dirsəlməsinə sahib. Bir nümunə sizə deyəcəm. Məsələn, Ukrayna ilə bağlı siyasətdə Türkiyə NATO bünyəsində anti-Rusiya koalisiyasına qoşulmalıydı. İstəsə də, istəməsə də NATO-nun qərarlarını icra eləməliydi. İndi Türkiyə üçün əsas verdilər ki, Rusiya qarşı hər hansı bir konfliktli situasiyada Türkiyə iştirak eləməsin. Niyə iştirak eləməsin? Çünki müttəfiqimdən xəyanət görmüşəm. Mən səninlə bir yerdə, hansısa bir dövlətə qarşı, hansısa bir tədbirdə, hansısa bir aksiyada iştirak edə bilməyəm. Hətta ola bilər ki, boğazdan bıraxmasın NATO gəmiləri. Əlbəttə, bu da ola bilər. Hər bir şey Türkiyənin əlinə əsas verilir. Türkiyə o qədər gözəl bəhanə verilib ki, Türkiyə bunu ağıllı istifadə eləsə,
Mən sizə tam əmindən söylüyorum ki, bu prosesdə olduqca böyük uduş əldir. İndi baxın, bu sözü söyləmək daha təhlükəlidir, ya Suriyada, İraqda PKK'ya dəstək vermək təhlükəlidir. Amerika onsuz da açıq şəkildə terora dəstək verən ölkədir. Türkiyənin ətrafında bütün terrorçular silahlandırır. O daha təhlükəlidir, ya bir açıqlama tarixə, o da olmayan bir hadisəni, heç ona hələ laf bugün məhkəmə də qurun, bu 10 il, 15 il müzakirə olması məsələdir. Ona görə də burada biraz panikaya düşüb, hansısa bir həyəcanlanıb, bir narahatçılıq keçirməyə əsas yoxdur. Bunu biz daha aydın və xeyrə yorulan bir istiqamətdə baxsaq, Ermənistanın özünü də uzaqlaşdırdılar real siyasətdə. Ermənistan daha bədbaxt bir vəziyyətdə düşəcəkdir bu anlayışdan sonra. Çünki hamımızı ümid yarandı ki, aha deyəsən Amerika bizə təzə bir işıq yandırdı. Biz indi bir 30 ildə bu nağılın dalınca gedək görək hələ, bəlkə nəsə əldə elədik. O nağıl da hara geyib çıxacaq, geyib itürən tərəfə çıxacaq da, işıq gələn tərəfə çıxmayacaq. O zaman Ermənistanda erməni qalmayacaq. Erməni cəmiyyətində həqiqətən də bu iki gün ərzində çox böyük bir eyfariya var. Biz bunu sosial şəbəkələrdə də görürük, erməni saytlarında da yanaşmaları görürük. Erməni lobbisi uzun illərdir ki, bu siyasəti aparırdı ki, Amerika prezidenti digər Avropa dövlətlərinin bir çoxunda fikirlər səslənmişdi soyqırımla bağlı. 49 hədəf tanımışdı Arzuxan müəllim. Yalnız federal hökumətin, belə deyək ki, tanıması qalmışdı bu məsələ. Amerika Birləşmiş Ştatları demək olar ki, bir sıra ştatlarında soyqırımla bağlı məsələyə münasibət bildirilmiş rəsmi olaraq Amerika prezidentinin münasibətini gözləyirdilər. Bu da təbii ki, uzun illərdə siyasətdə olan Joe Biden'in erməni lobbisindən yararlandığının biz şahidi olmuşuq. Mən bayaq qeyd elədim, 92-ci ildə azadlığa dəstək aktına 97-ci düzəlişin həm müəlliflərindən biri olaraq və qarşısına bir məqsəd qoymuşdu Biden erməni lobbisi qarşısında verdiyi sözü yerinə yetirmək sözünü tutdu. Yəni, mən də o fikirdəyəm ki, bu bir hüquqi sənət deyil. Bunun hüquqi heç bir qüvvəsi yoxdur. Bu, siyasi bir bəyanatdır Amerika Birləşmiş Ştatlarının prezidenti tərəfindən və Amerikanın özünə, milli maraqlarına zid bir qərardır. Mən də ona hesab edirəm. Çünki Amerika bütövlükdə Türk dünyasında və Qafqazlarda öz nüfuzunu itirir bu qərarı verməklə, bu fikri səsləndirməklə. Təbii ki, Türkiyə bundan güclənmiş çıxacaq, Türk dünyası bundan güclənmiş çıxacaq və buna yönəlik siyasət yürüdülməlidir artıq. Çox doğru deyir Fazil bəy, bu bir dama qılıncı idi, elə bil ki, Türk dünyasının başında, Türkiyənin başında gözlənilirdi ki, Amerika Birləşmiş Ştatlarının prezidenti bunu deyəcək yoxsa deməyəcək. Hər il 24 apreldə bunu gözləyirdilər, bir səbirsizliklə bütün dünya bir ajotaj yaranırdı. Bu artıq baş veribdi və buna yönəlik artıq siyasət qurulmalıdır. Və Türkiyə bir daha deyirəm, artıq regionda və dünyada qlobal bir gücə çevrilmiş dövlətdir. Və buna uyğun da addımlar atılacaq. Təbii ki, Türkiyə bundan udmuş halda çıxacaq. Türkiyə Böyük Millət Məclisinin üzvü Suad Önal hal-hazırda bizimlə Skype bağlantısındadır. Onun da fikirlərini işləyir. Suad bəy, hər vaxtınız xeyir. Xeyir olsun vaxtınız. Xeyirli yayınlar diliyordum. Dost və qardaş ölkə Türkiyədə Azərbaycanın gönül dolusu dərdlərimizi saygılar göndəriyoruz. Suad bəy, rəsmi Ankaranın mövqeyi aydındır. İstərdik Türkiyə Böyük Millət Məclisinin də bilirik ki, Azərbaycan parlament rəhbərliyi ilə artıq telefon danışığı olub, məsələ diqqət mərkəzindədir. Ümumiyyətlə, Türkiyədə sırf bu məsələ ilə bağlı adekvat olaraq hansı addımların atılması nəzərdə tutulur? Qısaca xahiş edirəm. Şimdi öncelikle Amerika Birleşik Devletleri Başkanı Joe Biden'ın 1915 olayları ile ilgili açıklamasını şiddetle reddediyor ve kınıyoruz. Hiçbir şekilde bizim aziz ecdadımız Türk milleti soykırımda bulunmamış. Tarih boyunca mazlumların, mağdurların her zaman yanında olmuştur. Dolayısıyla Türkiye Cumhuriyeti Devleti olarak Joe Biden'ın bu ifadelerine Dışişleri Bakanlığı nezdimizde hemen karşılık verilmiş ve bildiri sunulmuş. Bu arada da Amerikan Büyükelçisi Dışişleri Bakanlığımıza çağrılarak bu haksız ithamla ilgili Türkiye'nin esefleri bildirilmiştir. Şimdi bu açıklamanın hiçbir şekilde bilimsel ve hukuki bir dayanağı yoktur. Anlaşılan odur ki Joe Biden Amerikan başkanlık seçimleri öncesinde Ermeni lobisine vermiş olduğu sözün gereğini bugün bir şekilde yerine getirerek onlara diyet borcunu ödemek
ödemektedir. Bu siyasi bir ifadedir. Demin de ifade ettiğim gibi hiçbir tarihi, bilimsel, hukuksal dayanağı yoktur. Türkiye bu konularla ilgili ne zaman gündeme, Ermenistan olayı gündeme getirilse, 2015 yılı olayları bahsedilecek olsa, Türkiye bu konuyla ilgili savunmasını zaten 2005 yılında Hodri Meydan diyerek ortaya koymuştur. Ortak Tarih Komisyonu kurulmasını teklif ederek tarafsız tarihçilerin her türlü arşivleri araştırmalarının önünü açmıştır Türkiye, ama Ermenistan buna bir türlü yanaşmamıştır. Ermenistan, yalnız Ermenistan değil Suat Bey, yalnız Ermenistan değil. Hele bugün meseleni siyasileştirenler de hiç tarihi arşivlerin açılmasında maraklı görünmür. Tabii gözükmezler, çünkü eğer tarihi arşivler açılacak olsa kimin suçlu, kimin suçsuz olduğu, kimin haklı olduğu ortaya çıkacak. Bakın, yani bugünlerde Ermenistan üzerinde bir yoğunlaşma yapmaya çalışıyorlar. Türkiye'yi güya uluslararası platformlarda sıkıştırmak için. Neden 1992 yılında Dağlık Karabağ'da Hocalı katliamından bahsetmiyorlar? Orada 63 çocuk, 106 kadın, 70'i yaşlı olmak üzere 613 insanın, masum insanın katledildiğinden, öldürülmesinden bahsetmiyorlar. Öbür tarafta Amerika bunları konuşurken kendi Japonya'ya, Hiroşima ve Nagasaki şehirlerine 1945 yılında attığı atom bombası neticesinde 350 bin kişinin ölümünü neden dillendirmiyor? Veya bugün Afganistan'da, Suriye'de, Filistin'de soykırım derecesine varılan katliamların hesabını Amerika neden sormuyor? Arkasında bakıyorsunuz İsrail konusunda destekçi Amerika, Suriye'deki olaylarda bakıyorsunuz PYD'yi, YPG'yi orada destekleyen, silahlandıran Amerika. Dolayısıyla Amerika önce bir aynaya, Joe Biden önce bir aynaya bakmalı ve eğer bir soykırım varsa onun failini önce aynada görüp ona göre bu konularda konuşmalı diye düşünüyorum. Kaldı ki NATO'da müttefiki olan Türkiye ile ilgili böyle bir iddia ve ithamda bulunması da hiçbir şekilde ne müttefiklik ruhuna ne de dostluğa yakışır. Ben şu kadarını söylemek teşekkür istiyorum. Teşekkür ederiz Suat Bey, değerli fikirleriniz için minnettarız size. Kısaca vaxtımız bəli artık yekunlaşmaq üzrədir. Rufiz müəllim və Yunus müəllim, istərdim kısaca sizin de fikirlərinizi öyrənək. Ümumiyyətlə bundan sonra Türkiyənin atacağı addımlar, az əvvəl Fazil müəllim artık fikirlərini bölüşdü. Daha çox vəziyyətdən yararlanmaq, yəni demək olar ki, əsas şansdır bundan ibarət. Sizin fikirləriniz necədir? Biz bir məsələni də yaddan çıxartdıq. Biden'in İstanbul əvəzinə Konstantinopol deməsi. Bu Türkiyələr, Türklər üçün dünyada qıcıq yaratsa da Biden güya Hristiyan dünyasına mesaj verir ki, yaxın şərqdə Konstantinopolu güya biz ələ ala biləcəkdik, amma Türkiyə qoymur. Yəni bunun da əslində kökü 1071-ci il Malazgirt döyüşünə gedib çıxır, Bizans-Səlcuq döyüşünə çıxır. Yəni burada tarixdən çox danışmayaq. Düşünürəm ki, gələcəkdə Türkiyə yürütdüyü siyasəti davam etdirməlidir. Hərbi sanayesini Azərbaycanla bir yerdə daha da gücləndirməlidir. Və digər dövlətlər də əgər Türk dövlətləri də, Türk Şurasının üzvləri də daxil olacaqlarsa, burada iştirak edəcəklərsə, olacaq lap yaxşı, olmayacaqsa olmasın. Amma Azərbaycan Türkiyə hərbi sanayesini daha da gücləndirməlidir. Və müstəqil, Qafqazda müstəqil siyasət yürütməlidir. Burada çox vacib bir məqama toxunuldu Türkiyəli həmkarımız, xüsusilə də tarixi arxivlərin açılması məsələsinə. Elə dünən siyasi partiyaların imzaladığı bəyanatda da bu məsələyə xüsusi diqqət yetirilmişdi ki, maraqlı bir faktdır ki, bunu dəfələrlə Türkiyə tərəfi, Türkiyə prezidenti bəyan edib ki, tarixi arxivlər açılsın və həqiqət üzə çıxsın ki, kim bu soyqırımı törədib. Amma məqsəd görünür, həqiqətin üzə çıxması deyil. Həqiqətin üzə çıxması deyil, Ətayə xanım, burada məqsəd bəllidir ki, siyasi təzik aləti kimi bu məsələdən istifadə etmək və bölgədə yaranmış yeni artıq simptomlar ki var. Bugün Türkiyə
Azərbaycan bu məsələlərdə xüsusi deməli rol oynayır və lider rola malikdir və bugün ermənilərin özləri də hətta dərk eləyirlər ki, bu heç də onlara xidmət etməyəcək, onların mənafeyinə də xidmət etməyəcək. Burada Fazil müəllim də xüsusi qeyd etdi ki, bundan sonra hələ bir uzun müddətdə bu nağıllara qulaq asmalı olacaqlar. Yəni, tarixi reallıq ondan ibarətdir ki, bugün bölgədə yeni kommunikasiyaların açılmasından tutmuş Türkiyə-Azərbaycanla əlaqələrin bərpa edilməsi, münasibətlərin bərpa edilməsi və Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanıyaraq Türkiyəyə qarşı ərazi iddialarından əl çəkməklə bir dəfəlik bu məsələlərə son qoyması üçün tarixi fürsət yaranıb. Və bu fürsət əlbəttə ki, bugün John Biden kimi bir Amerikanın prezidentinin saxta bir prezidentinin əslində elə biz bunu bu cür də ifadə etməliyik. Bu saxta soyqırımı tanıması da və adlandırması da məhz bundan irəli gəlirdi ki, həmin o qısqanc münasibət bu yaranan yeni əlaqələrə, yeni münasibətlərə hansısa bir zərbə endirmək, bu heç də Amerika Birləşmiş Ştatlarının demək ki, nüfuzuna, nə də ki, indiki siyasətinə əslində bir zərbədir ki, bunu da Amerika prezidenti artıq etdi. Regionda vəziyyət bundan sonra necə dəyişəcək? Təbii ki, bunu zaman göstərəcək. Hörmətli qonaqlarımız, təəssüflər olsun ki, biz ayrılan vaxtın sonuna çatdıq. Əziz tamaşaçılarımız, Azərbaycan Televiziyasının efirində xəbərlər informasiya proqramını izləməyə davam edin. Salamat qalın.